Bunları bilirdiniz mi? Bayquş gözləri. Bayquşların gözlərinin gecə rahat görmələri üçün xüsusi olaraq yaradıldığını bilirdiniz mi? Bayquşlar başlarının ön tərəfində yerləşdirilmiş gözləri ilə insanlardan 10 dəfə daha iti görürlər. Bayquşlar gözlərini hərəkət etdirə bilmirlər. Yəni sadəcə düz baxa bilirlər. Ancaq boyunlarının xüsusi quruluşları sayəsində başlarını 270 dərəcəyə qədər çevirə bilirlər. Bu da onlara çox geniş baxış bucağı qazandırır. Bəzi növlərdə bədən sahəsinin 5% gözlərin payına düşür. Bu kifayət qədər böyük bir nisbətdir. Əgər bizdə də belə olsaydı, bir gözümüz bir greyfurt böyüklüyündə olardı. Bayquş gözlərinin başqa bir xüsusiyyəti də içlərində çox sayda kolbacıq hüceyrələrinin olmasıdır. Bunlar işığa qarşı daha həssas hüceyrələrdir və qaranlıqda daha yaxşı görməni təmin edirlər. Gecə ovlanan bayquşların iki göz arasındakı məsafə də xüsusi olaraq yaradılmışdı və dərinlik hissini qüvvətləndirir. Allah hər canlını ehtiyacı olan xüsusiyyətlərlə birlikdə yaradandır. Göyləri və yeri icad edən, yoxdan yaradan odur. Bir işin yaranmasını istədiyi zaman ona yalnız ol deyər. O da olar.